2023-cü ilin oktyabr ayında Azərbaycan Hava Yolları və Buta Airways Vahid Azal brendi adı altında birləşəcək. Birləşmə hər iki aviya şirkətin ən yaxşı keyfiyyətlərini özündə ihtiva etməklə, sərnişinlərimiz üçün sərfəli tariflərlə səyahət etmə imkanlarını daha da genişləndirəcək, eləcə də müştərilərimizin səyahətlərini rahat planlamasını və onlara göstərilən xidmət səviyyəsində artımı təmin edəcək. Buta Airways isə məxsus bütün reyslər birləşmədən sonra da hazırda mövcud olan eyni sərfəli qiymətlərlə, lakin daha üstün xidmət səviyyəsi ilə Vahid Azal brendi altında təklif olunacaq. İl ərzində müxtəlif güzəş kampaniyaları da davam etdiriləcək. Sərnişinləri üçün aviadaşmaları daha da əl çatan etmək üçün Azal bütün reyslərində yeni buta büdcət bagajsız tarifi təklif edəcək. Bundan əlavə bütün tariflərə əl yükü daxil ediləcək və buta büdcət istisna olmaqla bagajın daşınması norması artırılacaq. Həmçinin sərnişinlərimizə yenilənmiş menyu təqdim olunacaq. İstiqamətindən asılı olmayaraq bütün reyslərin biletləri Vahid Azal Az internet saytı üzərindən və Azal mobil tətbiqi vasitəsilə bron etmək və ödənişi həyata keçirmək mümkün olacaq. Hər iki aviya şirkətin birləşməsi və yeni daşıma şərtləri ilə bağlı ətraflı məlumat həmçinin Azalın rəsmi saytında və sosial şəbəkə hesablarında ictimaiyyətə təqdim olunacaq.